Nə dərəcədə önyarğılısan? Nə dərəcədə rasist fikirlərə sahibsən? Əgər cavabın yoxdursa və düşünürsənsə ki, hadisələrə, insanlara daha geniş baxış bucağından yanaşmağı bacarırsan, cavab verməyə tələsməməyi tövsiyə edirəm. Yale, Harvard tipli universitetlərdə alimlər insanların şüur altında əsl fikirləri üzə çıxarmaq üçün həm açıq sorğular, həmçinin avtomatik cavablandıracaq testlər hazırlayıblar. Bunlardan biri bir veb saytdır, hansı ki bu veb sayta daxil olaraq din, yaş, gender tipli mövzuları seçərək nə dərəcədə ön yarğılı olduğunuzu və şüur altında nə dərəcədə rasist fikirlərə sahib olduğunuzu üzə çıxarda bilərsiniz. Amma testin nəticələrini %100 qəbul etməyin, çünki sualları tam başa düşməyiniz önəmlidir və üstəgəl testi nə şəraitdə cavablandırmağınız da önəmlidir. Çalışın rahat bir yerdə əyləşib testin suallarına o şəkildə cavab verəsiniz. Əgər sizə maraqlı oldusa, bu testdən keçmək istəyirsinizsə, videonun şərh bölməsinə plus işarəsi qoyun. Mən sizin inboxunuza o testi göndərim.